Ukrayna xalqı bəli, qeyd elədiyimiz kimi, qələbəyə inanır, ümid hissi yüksək səviyyədədir və bununla bağlı da orduya öz dəstəklərini nümayiş etdirirlər. Ukrayna xalqı artıq 16 gündür ki, Rusiya işğalı ilə mübarizə aparır. Sözün əsl mənasında mübarizədən söhbət gedir. Qadın, uşaq, yaşlı caban demədən ordu ilə birləşən xalq əsl qəhrəmanlıq nümayiş etdirir. Orduya dəstək olurlar. Kimiləri dəstəyini ordunun əskərlərinə yemək paylamaqla, kimiləri də Molotov kokteyli hazırlamaqla göstərir. Ukraynalılar bu dəfə Lvov şəhərindəki bir uşaq kitabxanasını ateliyəyə çeviriblər. Onlar burada kamuflaj toru hazırlayırlar. Görürük həmin görüntüləri. Burada könüllülər fasiləsiz olaraq çalışırlar. Bəli, bu bir uşaq kitabxanasıdır və orada kamuflaj toru hazırlamaq üçün Ukrayna əhalisi əlbir olub, könüllü şəkildə oranı ateliyəyə çeviriblər və orada fəaliyyət göstərirlər.